Sənə yalvarıram, uca yaradan. Yolun azanları yoluna qaytar. Vəhşiləşən, bu qan içən insanı o insan olduğu halına qaytar. Nahaqqı zindana, haqqı saraya, İgidi meydana, mərdi obaya, Hörməti, izzəti ata anaya, Abırı həyanı gəlinə qaytar. İsti yuvasından kötkün düşəni, Baxtından inciyən küskün düşəni, Doğma yuvasından qaçğın düşəni, Doğma yuvasına, elinə qaytar. Allah, Furqaninin sənsən pənahı, Yetiş dadımıza aləmlər şahı, Yetərincə etdik bizlər günahı, Paçlığı, imanı.